Salam, hər vaxtınız xeyir olsun dəyərli dostlar, hər birinizi xoş gördük. Bugün sizə 24 Mart 2022-ci ilin astroloji proqnozlarını söyləyəcəm. Bugün çox xoş gündür, bugün insanların enerjili günüdür, bugün o ürəyə damanların doğru olan bir günüdür. Beyninizə gələn ilk fikirlə razılaşın, ilk fikir doğru olacaq, sonradan ikinci fikir gələndə demək ki, bu doğru deyil. Da ki, bir adamı gördünüz, sizə xoş təsir elədi, amma görürsünüz, acı danışır, demək, o acı danışmağına fikir verməyin. Ola bilər, həmən gün Novqaton da o cürdür. Sizə ilk baxışdan xoş gəldisə, bilin ki, o yaxşı adamdır. Yaxud da pis xarakter kimi gəldi, pis aurası, enerjisi sizi vurdu, amma görürsən ki, elə şirin danışır, deyirsən, yəqin mən səhv düşünmüşəm. Xeyr, burada da bir hilə ola bilər. Yəni sizin beyninizə gələn ilk fikirlə razılaşın, ilk duyğularınıza inanın, ilk riskinizi daha çox dəyərləndirin ki, o addımla gedəsiniz. Yəni fikri dəyişmək, sonraki əsas işləri təxirə salmaq olmaz. Yəni əsas günün vacib məsələsi budur. Yəni doğru, ürəyinizə daman doğru olacaq, yəni düşündüyünüz doğru olacaq. Bugün çox sirlərin açıldığı bir gündür. Çox məsələlərə aydınlıq gətirilən bir gündür. Bunu da yaşayıb görərik. Əsas o da ədalətlə yanaşın hər şeyə. Allah hər şeyi tənzimləyəcək. Işıq qalib gələcək. Nəinki zülmət. Və 24 martda görək astroloji göstəricilər bizə nə göstərir? O barədə sizlərə deyəcəm. Bəziləri irad bildirir ki, tez-tez oxuyursunuz. Tam tuta bilmirik. Hələ mən izah verə-verə oxuyuram. Yenə də deyirlər, tez-tez oxumayın. Ola bilər indi yaşlı nəsildir, tez-tez deyəndə o yaddaşında qalmış sözdür. Ona görə ağır-ağır tısbağa yerişi ilə proqnozları nəzərinizə çatdırıram. Qoç bürcü. Qarşınızda elə bir gün durub ki, göy qübbəsi addımbaşı sizi sevindirə bilər. Hər an möcüzə gözləyin, amma özünüz də boş oturmayın. Bu təqvimdə ailə üzvlərinizə qarşı qayğınızı əsirgəməyin. Buğa bürcü. Nə qədər səmimi olsanız, hörmətiniz bir o qədər də artacaq. İstənilən münaqişədə tərəfsiz mövqe tutun ki, düşmənləriniz artmasın. Günün ikinci yarısında büdcəniz ağırlaşa bilər. Bugün səfərə çıxmamağınız daha məqsədə uyğundur. Əkizlər bürcü. Münasibətləri dərinləşdirmək üçün fürsətdir. Ürəyinizə yaxın bildiyiniz hər kəsə baş çəkməyə, heç olmasa zəng etməyə çalışın. Bugünkü addımlarınızdan asılı olaraq sizə qarşı münasibət müsbətə doğru dəyişə bilər. Xərçəng bürcü. Xoş təsadüflərlə zəngin bir gün yaşayacaqsınız. Hətta ola bilsin ki, çoxdan görmədiyiniz insanlarla da rastlaşasınız. Saat 15-18 aralığında, yəni 3-dən 6-ya qədər olan aralıqda isə maraqlı təkliflər alacağınız gözlənilir. Şir bürcü. Pulsuzluğu özünüzə dərd etməyin. Əsas odur ki, tənha qalmayasınız. Bu, bürcünüz üçün ən dözülməzidir. Yaxşısı budur, gücünüzü yarımçıq qalmış işlərin həllinə yönəldəsiniz. Qız bürcü. Bahar nəfəsinin duyulduğu bu ərəfədə mənəvi rahatlıq tapmaq üçün o qədər də çətin olmayacaq. Yəni, mənəvi rahatlıq tapmaq sizin üçün o qədər də çətin olmayacaq. Üstəlik, ətrafınızda olan insanların sizə münasibətində müsbət amillər, hətta sürprizlər də mümkündür. Tərəzi bürcü. Paralel olaraq bir neçə işlə məşğul olmaq, həll edici məsələlərdə qətiyyət göstərmək bugün üzərinizə düşən başlıca vəzifədir. Bir sözlə, bugün istirahət və ya passiv olmaq barədə düşünməməlisiniz. Əqrəb bürcü. İxtiyarınızda olan bu gündə pul məsələləri ilə bağlı hər hansı mübahisəyə getməyə dəyməz. Yaxşısı budur, səbirli olub uğurlu məqamlarınızı gözləyəsiniz. Problemlərdə vasitəçilərdən istifadə etməyiniz yaxşı olar. Oxatan bürcü. Maraqlı hadisələrlə rastlaşacağınız gözləndir. Hətta könül açan məclislərdə iştirak da edə bilərsiniz.
yeni iş üslubuna keçmək barədə isə düşünməyin. Öz səhvlərinizə özünüz cavabdeh olmalısınız. Oğlaq bürcü. Göy qübbəsi yavaş-yavaş həyatın nəbzini tutduğunuzu proqnozlaşdırır. Məhz bu gündən etibarən, yəni ayın 24-dündən etibarən daxili sarsıntılarınız da səngiyəcək. Odur ki, özünüzdə güc tapıb hərəkətə keçin. Su tökən bürcü. Bu maraq dolu təqvim daha çox dostlarınızla birlikdə keçirmək barədə uğurludur. Yəni, dostlarınızla bir yerdə keçirməyi əsasən planlaşdırın. Başınıza gələn hər bir ideyanın böyük perspektivinə inanın. Gün ərzində maddi irəliləyişləriniz də gözləndir. Balıqlar bürcü. Qarşınızda neytral bir gün durub. Bu səbəbdən qeyri-adi nəsə etməyə qalxmayın. Sənədləşdirmə işlərində, məsələlərində diqqətli olun ki, gözünüzdən nəsə yayınmasın. Bugün nəqliyyatla əlaqəli gərginlik olsa da, pul barədə doğrudan da uğurlu bir gün durub qarşınızda. Məndən isə bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, paylaşmağı, bəyənməyi unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.